Ledik rayonunda Uzun Ömürlüllər Muzeyi fəaliyyət göstərir. Həmin muzeydə 168 il yaşamış Şirəli Məslimov, 150 il ömür sürmüş Mahmud Əyvazov kimi şəxslər haqqında məlumat almaq olar. Uzun ömürlülüklə bağlı dünyanın müxtəlif ölkələrində alimlər araşdırmalar aparırlar. Ölkəmizdə də bu işi həyata keçirənlər var. Çingiz Qasımov da həmin şəxslərdəndir. O, uzun ömürlüyün coğrafi zonalara ayrıldığını müəyyən edərək dağlıq, dağətəyi və aran bölgələr üçün indeks hazırlayıb. Əngiz Qasımov hazırda Fiziologiya İnstitutunda Uzun ömürlülüyün fiziologiyası laboratoriyasına rəhbərlik edir. Məhz onun rəhbərliyi ilə həmin laboratoriyada müəyyən olunub ki, Abşeron ərazisinin sahil yanı və dağlıq əraziləri uzun ömürlülük üçün əlverişli deyil. Həmçinin aparılan araşdırmalarda göstərilir ki, lirikdə yaşayan uzunömürlülər dəniz səviyyəsindən 1600 metrdən yüksəkdə yaşayan insanlardır. Məhz bu ərazi 100 ildən çox yaşamaq üçün münasib hesab edilir.